Hamiye selamlar. Bugünkü videoda çorapların bükülmesi ve onları meşgafta nece yerleştiririm. Bildiklerimi sizinle bölüşüp paylaşmak istəyirəm. Evvelce görsədim hansı şekillerde şkafa mən yığıram. Adetən uşağın veya da ki büyüğün belə bir maykalarını veya da ki futbolkalarını şkafta tam rəflərində sırayla düzmürəm. Çünki görsədəcəm isə birinə ki xaş edir, uşağa deyirsən git bir paltarı götür veya da böyük altdan çəkəndə lazım olan paltarı seçəndə artıq onlar üst-üstə dağılmış olur. Ona görə belə bir qutularda ya hamımızda olur ya ayaqqabı qutusu veya da ki hər hansı bir aldığımız hədiyyə qutularında, qab qutularında səliqə ilə yığıb belə bir şəkildə yığıb şkafa yerləşdirirəm. Həm götürmək rahat olur. Tutaq ki, bizə bu günləri belə bir marka lazımdır. Belə bir şəkildə dartıb götürürəm. Götürmək rahatdır. Heç bir cərgə sıra ardıcılığı pozulmur.